Salam hörmətli izləyicilər. Biləcəri Ploşada istirahət parkına yaxın bir məsafədə Rahat marketin arxasında belə bir 3 otaqdan ibarət girişdə sağ tərəfdə belə bir mətbəxi göründüyü kimi belə bir mətbəxi, bu isə qonaq otağıdır. Yəni mətbəx istənilsə bağlana da bilər. Geniş bir qonaq otağı var. Ev ümumi 3 otaqdan ibarətdir. Göründüyü kimi sağ tərəfdə sanitar qovşağı, geniş bir sanitar qovşağı var. Belə bir sanitar qovşağı. Evin ilkin qiyməti 54 min nəzərdə tutulub, qiymətdə razılaşmaq olar, təcili satılır. Çırak Əmlak kanalına abunə olun ki, hər hansı bir videolar yüklənəndə sizlərə çatsın. Alana da satana da Allah xeyir versin. Başqa hər bir qiymətli evlərimiz var. Sizlərlə vaxt əlaqə saxlaya bilərsiniz. Əgər sizlərin də hər hansı bir satış əmlakınız varsa bizə müraciət eləyin. Qısa bir zamanda satışına köməklik göstərək. Sağ olun, alana da satana da Allah xeyir versin. Başqa hər bir qiymətli evlər var. Göründüyü kimi belə bir yataq otağı, geniş yataq otağı. Yol Astanovkaya çox yaxın bir məsafədədir. Demək olar ki, dəmir yol vağzalının yaxınlığında, Biləcəri İstirahət Parkının qarşısında. Sağ olun, bu qədər. Belə bir yüngülvari həyətyanı sahəsi var. Kürsülüdür, yerdən hündürdür.